Sağlamdır Nazire Hazretleri. 2019. yıldan İctimai Nezaret Koalisyası'nda ceza çekme müesselerinden azad olunan vatandaşlarla işin teşkili departamenti yaratılmıştır. Departamentin bu 5 yılda hayatı geçirdiği işlerle bağlı ne diyebilirsiniz? Çok sağ olun. Bizim İctimai Nezaret Koalisyası 2015. yılda yaratılandan sonra bize böyle bir vatandaşlar müracaat edildi. Onlar ceza çekme müessesinden azad olduğundan sonra onlara iş yerleri tapılmıyor. Onlar cemiyete integrasiya olabilirler. Onlar özlerine yer tapabilirler. Ve onlara bir ictimai günah var. Hapiste olmaqlarıyla bağlı. Neyinki bu dediğim işler. Hatta onlara elçi yerlerinde kız da vermirdiler. Yani ki onlara aile de kurabilirler. Biz bunları nezara alarak, biz onları cemiyete integrasiya olmak için, cemiyette onların bir lazımlı vatandaş olarak, gelecekte bu devlet için, halk için, onların hizmet elemesi için istedik ki biz bir onlara destek olaq. Elbette çoklu sayıda, 100'e yakın ceza çekme müessesinden azad olunan vatandaşlar bizim bu departamente cevap olundu, onlar geldiler. Öz gücümüz hesabına, ağımızın hesabına onlara düzgün yol gösterdik. Onları cemiyete integrasiya olunması için motivasiya verdik. Elbette devlet tarafından kaygı var. Onlar ilk olarak ceza çekme müessesinden azad olanda onlara bir kompensasiya verilir. 1300-1500 manat civarında. Ancak onlar meselenin həlli değil. Onlar onu bir ay içeri kaydederek sonradan iş yerleri tapabilmirlər, etrafında dostlar tapabilmirlər. Biraz onlar yenə də təkrar olarak, özlerine kapanarak təkrar cinayet etmək məcburiyyətində olurlar. Ve beləliklə 2019-cu ilə yaradandan sonra bu 3 il ərzində şükürlər olsun ki, bizim özümüz də bu bəlaya düşər olduq. Bizim özümüz də müəyyən obyektiv və subyektiv səbəblərdən biz həmin o ceza çekme müessesini biz görebildik. Ve məqsədimiz ancak o idi ki, bizim cemiyette böyle bir kusur var. Bəzən bir cinayetkar, bir terbiyeli bir kızı tecavüz ediyorsa, onu zorlayarsa, o kızı hiç kim almaz. Ancak həmin o cinayetkar, o ünsürə isə kız verirler. Bir paradoks təşkil edilir. Bilirsiniz, bizdə o cəmiyyətin bir küsuru mu deyim, nöqsanı mı deyim? Yəni, mənə elə gəlir ki, bu çox yanlış addımdır. O təcavüzə rast gələn günahsız balamızı xoşbəxt eləmək bizim haqqımızda, düşüncəmizdən keçmir. Ancaq o bir gözəl bir övladımıza təcavüz edən cinayətkara kız verib ondan qohum olur. Bak bu dediğim fikirleri, bu paradoksları da götürmek için fikirleştik bile bir iş görev. Ancak şükür arası niyeti daha benzin ona. Biz sonunda özümüzle hemen o ceza çekme meselesine sakin olduk. Herkese bellidir ki, faaliyetle bağlı size karşı böyle haksızlıklar olur. Siz sonradan öz ceza çekme meselesine kısa bir zamanda olmuşsunuz. Bu müddet ərzində gördükləriniz, bilgiləriniz haqqında biraz da geniş danışabilirsiniz. Bilirsiniz, İctimai Nəzarət Koalisiyası yarandı. İctimai Nəzarət Koalisiyası bir daha vurguluyorum ki, Cənab Prezidentin bir konsepsiyasıydı. Çünkü əhali artık 10 ildən artıq idi ki, bəzi bürokrasiya, məmur öz başlanığı, hüquqların pozulması ilə bağlı ölkə başçısı məlumatlı olandan sonra belə bir çıxış etdi və vətəndaş cəmiyyətləri, kütləvi informasiya vasitələri, ümumiyyətlə Azərbaycan cəmiyyəti aktivləşməyə başladı. Baxmayaraq ki, ilk olaraq səsə biz səs verərək bir koalisiya yarattıq və koalisiyanın yaranmasından da sonra da biz arxasız köməksiz insanların müdafiə etdik. Elbette ki, bunu hamı bilsin ki, bir imkansız, arxasız, köməksiz vətəndaşı müdafiə biz edərkən,
biz düşünülmüş şekilde bilirdik ki, onun hüququnu pozan memurdur. Memurun kudası özünden büyük memurdur. Memurun kürekeni polis reisidir. Memurun kudasının oğlu gay reisidir. Yoldaşı doğum evinin müdürüdür. Kızı klinikanın müdürüdür. Biz bunların hepsini bilirdik. Ve düşürmüş şekilde Allah rızası için ve insanlara yardım etmek için biz hemen o güç güveni koyup güçsüz güveye destek olurdu. Biz bilirdik ki bizim karşımıza büyük bir problem yaranacak. Biz bilirdik ki bu güveler pulları çok, kapitalları çok, vazifeleri büyük, güç güdret sahibidirler. Biz kimik ki? Bak ona göre de bizim başımıza gelen hadisenin kabahçadan göz önüne almıştık. Ve bəli, mən çox xoşbəxtəm ki, biz ictimai nəzarət konsepsiyasını həyata keçirən bir koalisiya rəhbəri olaraq, hamının gözünün qabağında bir terrorist kimi mən İsmardanyan ilə gətirilmədi Azərbaycana, Hissimonyan ilə gətirilmədi Azərbaycana, da Rasim Əhmədov hamının gözünün qarşısında 60 yaşında kişi, sanki bir mənkamukat ziyanlığında bomba var, Balivoy atın, yere yıkın, badalak verin. Yani bunlar ama insanların gözünün karşısında olur. Ben bu özümü müdafiye etmek istemiyorum. Şimdi eğer bu Rasim Mehmetov'a karşı böyle bir hadise olursa, işte o aynı nezaretin ete kesilen ülke başçısının çağırışıyla, her defa çıkışlarında söylediği, İctimai Nezaretin vacibliğini vurgulayan ülke başçısının çağırışıyla ete kesilen bir kurum rehberine karşı böyle bir adım olursa, görün de sadece insanlara karşı ne çatır bu adlar. Bunları koyduk bir kenara. Yani bu Allah Teala istemeseydi son hadise de olmazdı. Yani Allah Teala o insanların ağını aldı, o hadiseni elektirdi. Mən de ki, belki de hayatta yaşamak için korudu. Belki de mən de bundan ağır, büyük bir problemlerle yaşardım. Biz gittik, oraları da gördük ve 35 milyon, 50 milyon devlet büdcəsini kalan eden memurları da gördük. 150 milyon, 200 milyon dövlətə zərər vuran baş müdürlərini gördük, icra başlarını gördük, mədəniyyət nazirinin müavinlərini gördük, rayonların baş həkimlərini gördük, hansı ki rüşvətlə, əlbəttə rüşvət alınan yerdə onlar həbs olunmuşdu. Əlbəttə ki, onların hamısı mədəni şəkildə dövlət təhlükəsizlik xidmətinin işçiləri tərəfindən çox sivil qaydada onları kabinetdə daxil olmuşlar, onları özlerini təqdim etmişler ve onların törətdiyi cinayeti, faktlarla, sübutlarla, sübut edilir ki, ictimaiyyətə təqdim edilir, onları həbs eləmişler. Ancak ben bilirsiniz ki, bilir ki, Qaçaq hökumətinin rəhbəri orada Xocalı soyqırımını törədən cinayetkarlardan da biter addım atılmıştırır. Olsun ki, biz getdik orada, o insanların da oradaki həyatını, yaşam tərzini biz gözümüzden gördük. Yani o vəzifəli, milyonçu, milyarder şəxslərin də oradakı yaşayışını gördük, sadə insanların yaşayışını gördük. Və o sistemdə olan bürokratiyanı gördük. İnsanlara sığmayan, yəni heç bir, mən sizə deyərdim ki, heç bir heyvanın yemədiyi çörəklər məhkumlara verilməsini gördük. Və mən deyərdim ki, meşə qanunun İdarəçilik gördük, insanlara karşı olan şiddeti, agresiyanı gördük. Orada da biz bütün bunlara karşı öz sözümüzü dedik. Ve ben bir daha deyirəm ki, Azərbaycan Respublikasının müstəqilliyi tapandan sonra 1993-98-ci illər ərzində, 2000-ci illər ərzində, 2001-ci illər ərzində Azərbaycanda cəza çəkmə məsələləri var idi. Onda belə gedirdi. Məhkəmə qərarlarının icrası baş idarəsi. Həmin o vaxtı Avropa Şurasına uyğun olaraq orada böyük bir islahatlar getmişdi. Mən o islahatların şəxsən şahidiyəm. General Aydın Qasımov o vəzifəyə gələndən sonra demək olar ki, məhkumların yaşam tərzi, onların qida rasionları elə bir səviyyə qaldırılmış ki, orada da Avropadan gələn nümayəndələr Azərbaycana qibdə edirlər.
Yani bu cür güzel bir şeraitli mekulların yaşaması, onlara diken. Ve təəssüflər olsun ki, Aydın Qasımovdan sonraki dövrlərdə birdən-birə penitensiyar xidmətdə bir uçurumu deyim, bir 180 dərəcəlik mənfiyə doğru bir dönüş mü deyim oldu. Çünki məhkumlar öz haqlarını ala bilmədilər, məhkumlar öz hüquqlarını qoruya bilmədilər, məhkumlara qarşı böyük bir ədalətsiz oldu, onların qida məhsulları satıldı, onlara heç bir vaxtı geyim verilmədi, onların hər biri öz ailə üzvlərinin hesabına geyim, keçim, istifadar, onlar hamısı böyük bir vəsaitdir. Bilirsiniz ki, dövlət hər bir məhkuma 1000 manatdan çox vəsait sərf edir aylıq. Orada ilə adamlar yatır ki, onların hər birinə əgər sosial müdafiə fonda ayda 400 manat sosial pul ayırsa, heç onlar cinayət eləməzlər. Adamlar ki, cinayət edir, imkansızlıqdan uğruq edir. Ancaq ona uğruğa məcbur edir nədir? İmkansızlıq, ağılsızlıq, düzdür mü? O ağılsıza bir qahmar durur, ona bir sosial müavinət ödəyib, onu cinayətdən uzaqlaşdırmaq əvəzinə ona ödəmirlər, cinayəti törədir, gedir həmin oranın sakinlərinin sayını artırır və dövlət də hər bir məhkuma görə 1000 manat dövlət büdcəsindən pul ayırır. Bunun özü də dövlət büdcəsinin tamam olmasıdır. Ancaq 2023-cü ili 10 iyulda ölkə prezidentinin bir sərəncamından penitensiyar xidmətdə vəziyyət müsbətə doğru 180 dərəcə dəyişdi. Bax, indi dünən mən aldığım məlumata görə, çünki əgər mən orada cəza çəkmişəmsə, oradakı insanlar da mənim, yəqin ki, öz millətimin nümayəndələridir. Onlar mənim ağlısı da, ağlısız da, qardaşlarımdır. Ağlısızını ağlandırmalıyıq, ağlındakı dəstək olmalıyıq. Yəni, bəlkə də 2005-ci, 2004-cü ildən sonra heç vaxtı olmayan bir şey. Bütün məhkumlara içli geyimlər, yüksək seviyyədə içli geyimlər, hansı ki büyünlərim, o geyimlər həqiqətən də Sədərək pazarında, digər bizim tavuqçıqalarda baha qiymətə satılır, ancaq dövlət tərəfindən dövlətin ayırdığı məhkumlara ayrılır. Bu, həqiqətən də o məhkumların sosial rifahını yaxşılaşdırmasına xidmət edir. Və orada birdən-birə hamının evdə alıb yediyi ağ çörəyi məhkumlara verilməsi böyük bir sensasiyadır. Orada məhkumların səhər, günorta, axşam yediyi ət, toyuq, süt, yağ, yumurta məhsullarının verilməsi məhkumlar üçün gözlənilməz bir iş idi. Yəni, mən deyərəm ki, Azərbaycanda 2023-cü ilin 10 iyul sərəncamı ilə yeni rəhbərliyin təyinatı penitensiyar xidmətə yeni bir av-hava gətirdi. İnsanlarla rəftar dəyişdi, insanlara münasibət dəyişdi və insanlar öz haqlarını ala bildilər, onların görüşlərində məhdudiyyət götürüldü, onların yaşam tərzi gözəlləşdi və onlara münasibət və onlara davranış dəyişdi. Ona görə mən bunu bir ədalət çarçısı kimi qeyd eləməliyəm. Bax, beləcə bizim orada gördüklərimiz bax, bunlar idi. Başqa sualınız varsa buyurun. Rasim əlim, siz cəmiyyətdə haqqı və ədaləti mühafizə edən bir şəxs olaraq deyə bilərsinizmi ki, son 2 ildə azadlıqdan məhrum edilən dini mühafizəkarların hüquqi durumu həqiqətə uyğun gəlir mi? Bu çox çətin bir sualdır. Günlərin bir günü bir mömin bir insan var idi. Bir hüzür məclisində, bir tanınmış bir insanın hüzür məclisində bir general polkovnik, adını çəkməyəcəm, hansı ki, doğrudan da Azərbaycan dövlətinə, dövlətçiliyinə sədaqətli bir general polkovnik var ki, 30 ildir ilərik daim işləyir, ən sədaqətli köhnələrdəndir. Hətta mən onun haqqında 2005-ci ildə demişdim ki, yeganə generaldır ki, anında vətən üçün, dövlət üçün, xalq üçün bütün var dövlətindən keçməyə bacarar. Çünki bütün bunları qazandıran Azərbaycan xalqıdır, Azərbaycan dövlətidir. Əgər onu bu
dövlət bu xalqına qazandırıbsa, anında da ondan vaz keçməyə hazır olmağa cəsarət lazımdır. Çünki dünyanın malı dünyada qalsa, heç kim öləndə vaxtını da taparmır. O bir Molla Güləli var, din xadimidir. Ona bir sual verdi. Sual da deməyəcəm, mən sual idi. Ancaq Molla dərhal hazır cavab idi. Ona dedi ki, düzünü desən bu sualın cavabına. Sizdən qorxuram, cənab general. Yalan desən, Allahdan qorxuram. Ona görə mən bu suala cavab vermirəm. Ancaq mənim o Molla Güləli də fərq olaraq, bilirsiniz, 3000-ə yaxın dini mövzuda insanlar həbs olunur. Mən bir dəfə rəhbərliyə dedim ki, 250-yə yaxın bizim müəssisədə, sakinə olduğum müəssisədə, 17 sayılı müəssisədə, 250-yə yaxın həmin dindarlar var idi. Bunların hər birinə mən görüşürdüm, söhbət edirdim, danışırdım, maraqlandım. İnan onların hər biri dövlətçiliyə özlərinin sədaqətini açıq əşkar, yəni türmə şəraitində, adətən türmə, bilirsiniz də, cinayətkarları yeridir. Orada, məsəl üçün, cinayətkarlar dəfsirlərindədir, dövlət qurumlarında, hükmancı organlarında. Durub, büyünlərim, onlar dövlətin dəstəkləməyi orada tam başqa cür, yəni yenə deyirəm, paradoks təşkil edir, ziddiyyət təşkil edir, ancaq onlar heç nə çəkinmədən ölkə başçısına, cənab prezidenti, onun yetdiyi siyasəti çox qiymətləndirirlər və ona sədaqət nümayiş elətdirirlər. Və birdən-birə bunların 3000-ə yaxın, belə deyirlər, məhkumun bir ayın, 2 ayın içində həbs olunaraq, hamısı eyni motivdə, hamısı narkotiklə, hamısı narkotiklə. Yəni, əgər bunların dövlətə təhlükəsi var isə, bu dövlət təhlükəsi xidməti bununla məşğul olmalıdır. Yox, bunların əgər dövlət təhlükəsinə bir xətaları, bir necə deyim, səhvləri yoxdursa, bunların hər biri, 3000-ə yaxın məhkum, hər biri narkotik maddələrin satışı, satılması ilə bağlı və sonda da gəlir, hər birinə 3 il iş verirlər. Adətən onların hər biri o maddələrlə 9-10 il iş almalılar. Biraz mənmalı olur. Yəni, mən onların heç birində bir yeni bir radikallıq da görmədim və onların hər biri də öz haqsızlıqları haqsız ilə məhkum olmalarını dilə gətirirdilər. Və bəzilər deyir ki, bizi tutublar 3000 nəfəri, 3000 nəfər vəkilin hərəsində 1000 manat, 2000 manatdan orada ilə pul qoyanda falan edə pul edir. Vəkilləri isə məhsul bizi tutublar. Biri deyirdi ki, bizi qəstən tutublar ki, müəyyən hansısa bir siyasi motivlərlə bizim məcburi olaraq bu dövlətin əleyhinə çıxartmaqla, bizi incitməklə, bizi səbirdən çıxartmaq üçün bu cür eləyiklər, bir saxta bir müxalifət yaratmaq üçün. Bax, belə-belə şeylərdir. Ancaq mən inanıram ki, onların demək olar ki, çoxluq təşkil edir ki, onlar günahsız idilər. Çünki onlar ibadət əhlidirlər, ibadəti ilə məşğullar. İndi yenə də deyirəm, əgər onların doğrudan da dövlətə, dövlətçiliyə bir qarşı bir cinayətləri var idi. Onları dövlət təhlükəsiz xidmət həbs eləməli idi və açıq deyvan eləməli idi ki, bunlar bu dövlətə qarşı bu addımları atırlar. Ancaq birdən-birə bunların hamısını həbs edirlər. Hamısı da standart eyni qaydada narkotik vasitə ilə, satışı ilə, alışı ilə. Əgər bunlar narkotik vasitənin alışını, satışını ediblərsə, bunlara 10 il, 9 il iş düşürdü. Niyə bunlara 3 il iş verilir, ağır cinayətlərdə baxılır? Neyse, Allah özü qapılarını açsın, mən onların orada olan hər bir şəxsin istəyirəm qapısı açılsın. Ancaq oradır. Rövşən Əkbərov orada, milli qəhrəman, general, polkovnik, orada Nizami Şirinov orada, Əkiz Şəşkilatın rəisi, orada Naxçıvan Pintincər Firmətin rəisi orada, Naxçıvan Daxili İşlər Naziri orada, keçmiş Respublika Baş Prokurorlar Həsənov orada, Yüvar Səfərli Prezident yanında kütləvi informasiya vasitələrinin dəstək fondu. İcraçı direktor Yüvar Səfərli orada. İmişinin icra başçısı William Hacıyev orada. 35 milyon evindən pul çıxmışdı. Kimlər yoxdur? Bank müdürləri orada. Zaminbank İlahiyyətin sədri orada. Yəni, mən deyərdim ki, onlar da özlərini günahsız bilirlər.
siz inanırsınız ki onlar hamı sözleri günahsız bilirler. Hansı ki, hansı ki. Yani o günahsız tutulan dediğim o dindarlar bir o kadar özlerini günahsız bilmirler. Neymiş ki? Həmin o aligat memurlar. O pulu var, parası var, yaşayacak var. Yazıklı bərbək kasıdın alınır. Buyurun. Çok sağ olun Rasim Əlim. Çok sağ olun. Çok özür istəyir ki sizi bu kadar əziyyətə saldı. Estağfurullah, estağfurullah. Borcumuzdur. Bir için məlumat verdiyiniz. Borcumuzdur. Yani bildiğim bu kadar. İnşallah. Bu dövrdə, bu indiki dövrdə ədalətin qalib gəlməsinin naminə vuruşan əskərlərin biri də sizsiniz, bu hamıya məlumdur və bu yol açıq olsun. İnananlar çox olsun. Allah bilər məsələ. Həqiqətə uyğun yolunuzu davam etdirir. Çox sağ olun, təşəkkür edirəm.